Şairə Nazə Səfərliv və rəqqəsi Fətimə Fətəliyeva yenə bir-birinə söz atıb. Əvvəla kanala abunə olub videonu bəyənməyi unutmayın. Axşam az xəbər verir ki, Nazə Instagramda şəkil paylaşaraq Bağa nə tez köçmüşsən, tanışmadan göstərim, özdə fotoshopsuz şərhinizi yazıb. Bir müddət sonra isə Fətimə video paylaşaraq buradan bəzilərinə demək istəyirəm ki, effektsiz mən, yəni effekti sözlərini söyləyib. Qeyd edək ki, Nazilə məhkəmədə Fatimədən 50 min təzminat istəyib. Nazilə məhkəmədə qalib gəlib. Fatimə isə apellyasiya məhkəməsinə müraciət edib. Xatırladaq ki, rəqqas ilə şair arasındakı qalma-qalar Nazilənin sosial şəbəkədə yazdığı, bir rəqqasə reklam etdiyi məkanların birinə zəng edib, qışqıraraq deyib ki, "Bizi dəvət etmirsiz, kobud şairəni reklama dəvət edirsiniz. Əzizim, vaxtında bizim başımızda böyümümüz olub, stolların üstündə göbək rəqs etməyə icazə verməyiblər." deyə incə qala bilməmişik kövət qalmışıq. Demək istərdim ki, ağıl ol. Amma ağıl olsan, dəngildədiyin masalar qırılar. Bağışla, sözlər səbəb olub. Ondan sonra Fatimə bu sözlərin ona aid olduğumu söyləyib.